Merhaba aziz ümitev izleyicilerim. Biz yeniden mədəni niyetimizle sizlerin görüşüne geldik. Bugün de daha bir maraqlı mövzuya toxunmuşuq. Herkes səmimiyyət axtarır. Hamı səmimiyyəm deyir. Ancaq niyəsə sonda səmimiyyətdən kənar insanlarla rastlaşırıq. Maraqlıdır görəsən səmimiyyət nədir? Məhz bu mövzula bağlı çox maraqlı və çox hörmət elədiyim insanları, hətta eyni zamanda səmimiyyətinə şübhəm olmayan insanları dəvət etmişəm bura. Biz bu yıl araşdıracağıq ki, səmimiyyət nədir? Yazıcı, şairə, publisist, Dünya Jurnalistlər Birliyinin xəbər sayt rəhbəri Almaz İlahə. Xoş gəlmişsiniz Almaz xanım. Günay İman, Türk Dünyası Aqsaqqallar qəzetinin jurnalisti, Turan TV departamentinin rəhbəri. Xoş gəlmişsiniz, aramızda sizləri görməyə çox şadıq. Behlül Tufan, rapper, musiqisi ilə öz bir verilişimizə gözəl bir səmimiyyət qatacaq inşallah. Lalə Əlimirzəyeva, BBC Xəbər portalının redaktor müxbiri. Və nəhayət bizim aramızda gənc modelimiz var ki, daha çox gənclərlə təmasda olur. Var. Xoş gəlmişsən Elxan. Xanımlardan başlayaq. Nədir səmimiyyət? Bax, hamı səmimiyyət axtarır. Bu səmimiyyətin kökü hardan gəlir ki, May xanım? Səmimiyyət özü bir, yəni dərin bir məfhumdur. Belə deyək ki, əvvəl zamanlara fikir verəndə insanlar daha çox səmimi idilər. Zaman keçdikcə, inkişaf Azərbaycanımız çiçəkləndikcə bu səmimiyyət daha da, necə musiqi bayağılaşır, səmimiyyət də insanlarda bayağılaşır, mən belə fikirləşirəm. Çünki insanlar buradan sənin üzünə gülürlər, danışırlar, səndən yoxdur, sən bir dənəsən, amma çönürsən arxaya, digəri gəlib yaxınlaşır, deyir ki, o kim idi ki? Yəni, səmimiyyət artıq bayağılaşır mənim üçün. İlk öncə təşəkkür edirəm verilişə dəvət etdiyiniz üçün. Bilirsiniz, səmimiyyət dedikdə, səmimiyyət çox geniş bir mövzudur. Əslində qalanda səmimiyyətdən çox danışmaq olar. Mənimcə, mənim düşüncəmə görə səmimilik bayağılaşıb dedikdə ardasa mən xanımla razılaşıram. Amma gəlin mən mövzuya belə başlayayım. Deyir Allah Taala biz bəndələrə ünsiyyət qurmaq üçün sözü bəxş etdi. Və biz bir-birimizi anlamaqdan ötürü söz vasitəsilə bir-birimizlə əlaqə yaratdıq. Bir-birimizin düşüncəsin, duyğuların, hisslərin anladıq və başa düşdük, düzdürmü? Səmimiyyətə qaldıq da, bu sözlərlə biz bir-birimizin qəlbinə fəth etdik və istədiyimizi bir-birimizi, fikirlərimizi, duyğularımızı çatdırdıq. Amma düzdür, bu gün haradasa Günay xanımla mən tam razılaşıram, səmimiyyət artıq bayaqlaşıb. Nə mənada? Bu gün biz bilirik ki, 21-ci əsrdir, texnika və texnologiya əsridir. Sosial şəbəkələrdə çox oluruq. Sosial şəbəkələrdən biz dostlar da qazanırıq və hətta bəzən yanılırıq da qazandığımız dostlardan. Səmimiyyət dedikdə bir insanla münasibət qurursan, hətta belə mən deməzdim sırf sosial şəbəkəni nəzərdə tuturam. İllərlə tanıyırsan. Amma bəzən elə bir yanıldığını hiss edirsən ki, dünyanın alt üst olur. Və bəzən deyirlər ki, bir insanla dostluq etdikdə çəkişməsən, atalardan qalan bir misal var da, çəkişməsən, bərkişməsən, belə bir misal var. Həqiqətən də düzdür, insan bir-birini anlamaya bilər, bir-birinlə fikirləri üst-üstə düşmək edə bilər, dünya görüşü də fərqli ola bilər. Bunlar tamam fərqli bir mövzudur. Amma səmimi olduqca insan bu günləri nəzərə alanda, bu axır illəri nəzərə alanda mən deyərdim ki, nə qədər səmimi olursansa, bir o qədər əziyyət çəkirsən. Buyurun. Səmimi olanda daxili hisslərimizi qarşımızdakından bildiririk, çəkinmədən. Bax, bu bizim hisslərimizi bildirməyimiz, səmiyyətdən kənar, yəni yanlış anlaşılma yaradır. Bax, biz bunu necə dedik? Mən onu da çox gözəl bir mövzuya toxunduz. Həqiqətə qalanda, insanın səmimiliyi onun ən gözəl xüsusiyyətidir. Bilirsiniz, səmimiliyi mən deyərdim ki, insanın varı dövlətidir.
bir insan səmimidirsə, onun bütün gözəl xüsusiyyətlərini sən hiss eləyəcəksən, biləcəksən, tanıyacaqsan. Amma çox təəssüf ki, bugün çox səmimi olduqda, bir insanla səmimi olduqda, artıq o insan sənin zəif tərəfini bilir. Səni hardan vuracağını bilir. Səni hansı tərəfdən incidəcəyini bilir. Və qarşındakı insana sənin səmimiliyindən tamam başqa aspektdən sənə tərəf istifadə eləyir. Yox, mən deməzdim səmimi olmaya. Sadəcə olaraq səmimi olaq, amma hər zaman hər şeydə hazır olaq. Mən belə deyərdim. Əvvəlcə sizə təşəkkür edirəm, çox sağ olun bu cür xanımlarla, bu cür bəylərlə, bu cür komanda ilə görüşməmi çox şadam. Sizin televiziyada uğurlar arzulayıram, amma mən bu məsələyə biraz optimist yanaşmaq istəyirəm. Çünki mən bu yaşa qədər gəlmişəm, qeyri-səmimi adamlar az gəlib, az çıxıb mənim qarşıma. Özü mənə elə gəlir ki, səmimilər səmimi olmayanları üstələyir, mənə elə gəlir. Yox, mən belə ki, bilirsiniz nəyə görə deyirəm? Çünki əgər ola bilməz hamı qeyri-səmimi olsun, ola bilməz hamı pis olsun, ola bilməz qeyri-mümkün bir şeydir. Bir də ki, biz öz ağrımızla, qarşımızdakının ağrısını hiss edirik. Əgər onda nəsə cüzi bir mənfi bir enerji hiss eləyəndə uzaqlaşırıq, düz deyilmi? Düz demirəm Almaz xanım. Biz uzaqlaşırıq. Yəni ona o uzaqlaşırıq. Yəni mən demirəm mən heç cür olmuyor, heç səmimi. Mən gəlmədim. Elə bir səmimisizliklə rastlaşdım ki, elə bir səmimisizliklə rastlaşdım. Yəni onu heç belə dinlə deyiləsə deyil. Yəni oldu, amma bir dəfə oldu, iki dəfə oldu. Söz vurguladınız, onun belə sual vermişsə, mənə açıqlama gətirin. Qeyri-səmimi insanların qeyri-səmimi olduğunu necə duya bilərsiniz? Onu duymaq olur. Özümüzü necə hiss edək, özümüzü mühafizə edək, qeyri-səmimidir. Baxışından, adi sizə baxışından, adi baxışından, adi kəlməsi, bir kəlməsindən tutmaq olur ki, adi salam verməyindən, adi səmimi necə sən soruşmağından, onu insan özü hiss eləyir, o sən necə sən soruşur, ürəklə soruşur, yoxsa söz gəlişi soruşur. Məncə belədir. Bəli. Çox dəyərli fikirlər söylədiniz, amma mən bunu sizinlə razı deyirsiniz. Lalə xanımın fikirlərinə çox hörmətlə yanaşıram. Dəyərli xanımdır, dəyərli ziyarılarımızdandır. Çox gözəl də qələmi var. Amma mən sizdən biraz razılaşmadım nə mənada. Bilirsiniz, yenə bəlkə bir çoxlar mənim fikrimdən razılaşmaz. Mən özüm həyatda çox səmimi insanım. Və səmimiyyətimdən irəli gələn çox problemlər yaşamışam. Yəni, bilirsiniz ki, yəni bizim sahəmizdə elə bir sahədir, biz cəmiyyətdə olan insanlarıq, çevrəmizdə yüzlərlə, minlərlə, bəlkə də saysız hesabsız insanlar olur və onlar hər biri də bizə dost deyərək müraciət edirlər, dostumsan. Amma səmimilikdə nəyə görə mən sizinlə razılaşmam? Siz dediniz ki, insanın baxışından, duruşundan, hətta səninlə salamlaşmasından belə bunu hiss etmək olar. Amma yox, bilirsiniz necə? İnsan güzgüyə baxanda kimi görür? Özün görür, düzdürmü? Şəxsən mən güzgüdə özümü görürmü və mən qarşımdakı insanı özüm kimi görürəm. Mən başqa cür görə bilmirəm o insanı. O insanın qəlbində, ruhunda, beynində belə çirkinliklər olsa belə mən onu qəbul edə bilmirəm. Çünki mən cahanı sevirəm, mən kainatı sevirəm, mən yaradanın bütün yaratdığını sevirəm, bütün canlıların sevirəm, gözəlliklərini sevirəm və bunun üçün də mən qarşımdakı insanda pis heç nə görmürəm. Və özüm kimi görmək lazım olsa belə, yox, bilirsiniz, görmək lazımdırı, mən də bilirəm görmək lazımdır. Amma bu mənim əqidəmdən, əxlaqımdan, belə deyək də, qidalanan o genetik, genlə gələn bir ziyalılıq var, kübarlıq var, genlə gələn bir, belə deyək də, nəsil nəcabət var. Mən ailəmdə, doğmalarımda, çevrəmə nəzərdə tutunum, çevrəmizdə artıq elə insanlar çoxdur. Yəni, bu mənim, belə deyək də, biz nəsillə, genlə gələndə, ailədə, böyüklərimizdə, axsaqqalımızda, ağbirçəyimizdə biz bu sünilikləri görməmişik və bizə tərbiyə verəndə, bizə, məsəl üçün, tapışırıq verəndə, mən həmişə, məsəl üçün, rəhmətli nənəmin sözünü həmişə yadıma salardım, indi də xatırlayıram və bu gün mən bunu övladlarıma da və gənc nəsilə də aşılayıram ki, yəni, olduğunuz kimi olun.
Qoy sizi çevrəniz olduğu kimi qəbul etsin. Sən kimsənsə, səni o cür qəbul eləsinlər. Səni müsbətinlə, mənfinlə qəbul eləsinlər. Səni almaz olduğun üçün sevsinlər, lalə olduğun üçün, günay olduğun üçün sevsinlər. Səni bir başqa cür görməsinlər. Maska elə bir şeydir ki, bugün mən bunu taxıb gözəl görünə bilərəm. Bugün mən nəyisə çıxış eləyib, nəyisə 3-5 nəfəri çevrəmə toplaya bilərəm. Amma gəlin belə görə, sabah o çevrəmdəki insanlar mənim xüsusiyyətlərimə görə yanımda qalacaqlarmı? Bu insanlar, belə deyək də, qeyri-səmimi olan insanlar bugün ətrafına yüzlərlə insan toplaya bilər. Bir müddət, bu kiçik bir müddət olacaq. Olsun, aylar çəkər, il çəkər. Amma dönün, geri baxın, elə səmimi olmayan insanların çevrəsində dostlar qalırmı? Qalmır. Yəni, bu dərəcə. Elxan, gözəl sahə seçmişsən, gözəl peşəm var. Və gənclərlə, eyni zamanda hər yaşlı nəsillə sən də ünsiyyətdə olursan. Olub mu ki, səmimiyyət bilib aldanmışsan, amma qeyri səmimiyyət olub? Belə bir şey hallanmışsan mı? Qeyri səmimiyyət həmişə olur. Mən çalışıram, çox səmimi olmayım. Adətən, məncə bundan sonra səmimiyyət heç vaxt tapılmayacaq. Həmişə axtarışında olacaq, amma tapılmayacaq. Tapılmayan bir şey olacaq. Həmişə axtarışında olacaq, amma tapılmayacaq. Ha, mən səmimiyyəm. Səmimiyyəm. Onu da siz analiz edin. Mühür, canın ağrımasın. İnsanın məkanı, onun səmimi və ya qeyri-səmimi olmasını zəmin yarada bilər. Mən ilk öncə Umut TV kanalının izləyicilərini salamlayıram, sizləri salamlayıram. Xoş oldu sizlərin aramızda olmaq. Mən səmimiyyət, mövzu səmimiyyətdir. Səmimiyyət deyəndə, yəni Bəhlul Tufan düşünür mənim əslində. Valla, əslində bu səmimiyyətdən danışır, xanımlar da belə baxıram. Mən həqiqətən çox səmimi insanam. 7-dən 77-yə belə deyim. Hər kəsən öz yerini bilərəm, yəni qarşımdakı insanı bilirəm. Necə bir insan olduğunu, yəni ona görə davranaram. Əslində səmimiyyətsiz insan yoxdur. Sadəcə ola bilər ki, səninlə gözəl rəftar elə ürəyində qurd olar. Sən onu yan onun sifətindən hiss edə bilərsən. Yəni o səmimiyyətsiz deyəndə ki, sən üzvə elə gülüb elə can deyərlər ki, deyirsən, ay Allah sənə qurban olum, bundan yoxdur həyatda. Niyə bilmir, onun o, çünki o sünidir, işitirsiniz, o süni özünü çox, mən məsəl üçün indi belə deyim də, belə loru dildə deyim, mənim indi qarnım var, mən yalanla çıxım, saxlayım bunu içimdə, mən bunu nə qədər saxlayacam, ama bu bir müddətdə sonra bu çıxacaq da, yenə də çıxacaq, başa düşürsünüz, o səmimi, səmimiyyətsiz insan da elədir, yəni bir müddətdən sonra artıq o paxıllığını mı, nə bilim, o sənə qarşı olan istəyini mi bir uza verəcəksən, artıq onu anlayacaqsan ki, ayda mən bu insana qarşı yanıldım, yəni dünən mənim həyatıma gəlib, mənim üzümə gülən insan deyil bu. Oca gülürək, güləcək sadəcə, oca onun o gülüşünü hiss eləyəcəksin ki, sünidir, yalandan gülür. Yalandan göstərir bu dişlərini, yəni belə. Məkan necə, məkan, hansı olduğunuz bir ortamda? Ola bilər ki, oranın abahavası səmimiyyət yaratsın və yaxud da ki, oranın abahavası qeyri bir səmimiyyətin yaranması zəmin yaradır. Bəli, on oynayır. Məkan rolu oynayır, yəni indi belə deyim ki, burada 5 nəfər oturmuşuq, 6 nəfər oturmuşuq. Burada özünü yaxşı göstərmək istəyər. Belə sənə, belə yəni ki, o axı çevrə baxır, yəni görürlər, buna izləyirlər. Orada ola bilər, amma qırağda çıxırsan ki, yəni bizim indi belə götürəndə bu insanlar əslində belə deyim ki, şov biznesdən danışsaq daha yaxşı olar ki, bu şov biznes əhlində evdən çıxanda elə bir ki, seçir ki, mən bu maska ilə çıxım, bu gün biraz bir gülümsəyən, o smiliklərdən elə bir ki də bundan götürüm çıxım, bir ovuz bundan götürüm, bir qızaq bundan götürüm çıxım. Əslində şov biznesdə çoxdur, o yəni belə cəmiyyətdə, cəmiyyət arasında, ümumi xalqdan götürəndə, məsəl üçün, İsmaili cəmatını götürəm, məsəl üçün.
Hamı can deyir, can işidir. Mən Bakı şəhərin bütün Azərbaycanı gəzsəm deyərlər ki, İsmayıllı kimi qonaqpərvər, məsəl üçün belə deyim ki, həqiqətən də elədir. Amma yalandan yox da, tam səmimi. Amma şov biznes əhlində elə deyil də. Yalandan məsəl üçün mən deyirəm ki, mən efirlərdə o çıxış elədiyim ərəfələrdə, rep sahəsində təzə tufan olub, tufan qopardığımız zamanlarda deyirəm ki, Lalə xanım da bilir bunları. Şov biznes əhlində mən elə şey gördüm ki, təzə gəlmişdim şovu, elə bir ki, qıraqdan gəlmişəm, bir dənə belə quzu qoşulmuşam bu qurtların içində də. Belə baxıram ki, qurtları da hamısını belə baxıram ki, ay Allah, sənə qurbanız quzulardır da, bir sürü quzudur. həqiqətən elə danışırlar, elə bir şey edirlər, belə baxırsan ki, deyirsən ki, ay Allah, sənə qurbanım, şükür ki, sən mənim belə gözəl xalqımı yaratmışsın. Necə oldu ki, bax, o quzu bildiyiniz qurtların yeni olmadı. Necə oldu, hansı taktikada? Yox, ola bilmərəm, mən indi belə deyim, məsəl üçün, birini qoyaq, birini keçsə, sosial şəbəkələri deyim, məsəl üçün ki, mən 4000 dostum var, belə deyim. Bəlkə də çoxu mənə yazır, uşağından, böyüyünə, hamısına cavab verərəm. Amma bir baxıram ki, o hansı ki o şeyləri hiss edirəm, məsəl üçün ki, bu bundan mənə zərər gələr, xeyir gəlməz, nə qədər can desə də. Hamısı mənim blokumdadır. Yəni, şov biznesə. Yalnız tanımırsınız. Yo, xeyir, xeyir. Çünki o sizin yanınızda, biz üçümüz olanda, o qəşən can deyib, məsəl üçün. Amma ikimizli, ikimiz olanda baxmışam ki, ya xeyir, tam başqa bir şeydir. Mövzu, safsəm, o şey, səmimiyyət deyilən bir şey yoxdur orada. Ancaq kinki durət var, vəssalam. Yəni, təkrar edirəm, hamımıza çox hörmətim var burada olan qonaqlara, xüsusən xanım da, bəylə hamımıza. Amma mən bir misal çəkmək istəyirəm, səmimiyyətli dizisi necə inanırsınız, necə olur. Elə Bəhlul Tufanın özünü misal çəkmək istəyirəm. Mən Bəhlul müəllimi əvvəl tanımamışdan öncə televiziyada rep oxuyanızı mən həmişə deyirdim, bu necə insandır, qara qabaq, kinli. Yəni, bunun bu halı ilə bu cür oxumağına mən həmişə deyirdim, yox, halal olsun, yəni bu ixtisas seçi, bu sənəd. Onunla fəxr edirdim, amma insan olaraq ekrandan mən deyirdim, ay, bu necə qanı acı adamdır, bu necə ciddi adamdır, mahnını oxuyanda çox ciddi oxuyur. Amma tədbiri olanda mən sevə-sevə getdim. Sevə-sevə getdim, iştirak etdim və müsahibə zamanı biraz çəkinə-çəkinəsində sizə yanaşdım. Bəhlul müəllim. Hə. Çox ehtiyatla yanaşdım, çox ehtiyatla sual verdim. Amma bu insanın adi məni qarşılamağı xoş gəlmiş. Elə bil ki, 10 ildir məni tanıyırdı. Bax, səmimi buydu. Məni elə qarşıladı, mənə elə salam verdi. Mənim üzümə elə baxıb, elə gülümsədi ki. Çox ürəkləndim. Mən də özümü o cür bildim. Mən də bildim ki, biz elə doğrudan da çoxdanın dostuymuş. Elə söhbət elədi, elə müsahibə, elə səmimi müsahibəmiz alındı ki. Çox səmimi. Ondan sonra mən bu adamla həqiqətən dostluğumuz davam elədi. Get-gedə, mən bu insanı kəşf eləyirəm. Get-gedə, birinci gündə necə mənim ürəyimdə yer saldı o adam, indiyəcən o yerində durmaqdan əlavə. Get-gedə mən bu insana hörmətim get-gedə artır. Bax, budur mənim yanılmamağım. Yəni, bəli. Bax, siz mənimlə dediniz ki, ola bilməz Lalə xanım da. Ola, bax, canlı şahid. Faktım, valla faktımdır. Yəni, sizin də dostluğunuz olsun, siz də onun şahidi olacaqsınız. Yəni, onda tanımayan adamlar, dost olun, mən tamaşaçılara, mən şov biznes əhlinə, yəni mən bilirəm, kimlərə deyirəm sözümü. Baxın, görün, siz kimləri itirirsiniz, siz kimlərə dəyər vermirsiniz, mən onlara sözümü deyirəm. Bu dahi insandır, möhtəşəm insandır, bu insan istedadınla əlavə, bu həqiqətən insan, səmimi, bax, əsr insan budur, səmimiyyət Bəhlul müəllimdir. Komplekslə insan səmimi ola bilər? Məncə yox. İndiki zamanda gənclərdə artıq kompleks yoxdur. Şov biznesdən danışdı. Şov biznesdə kompleks olan insan belə doğru dildə deyək ki, heç vaxt qabağa gedə bilməz. Amma kompleks olmayan insan hər zaman öndədir. Hər zaman istədiyi şeyə nail olur. Məsələn, bizim bir layihəmiz var, ana qız layihəsi. Burada həm bu layihə səmimiyyətə toxunur, həm dediyiniz sual kompleksliyə toxunur.
digər ölkələrə baxanda ana və qızın podiumda iştirak eləməyi heç də belə ayıb bir şey deyil. Hətta belə necə deyim, qürurla çıxırlar. Mənim balam gözəldir, özüm gözəl, şarm malik olan bir xanımam. Amma bizdə hardasa qeydiyyatdan baxıram, gəlirlər tərəddüdlə yanaşırlar xanımlarımız. Ay Allah, görəm mən çıxacam bu podiuma, balamla çıxacam. Görəm mənə necə baxacaqlar. Gəlirlər, o gələnlər də kompleksi olmayan insanlardır. Ümumiyyətlə, nəyə sən nail olmaq Bəli, qeydiyyata düşürlər, tərəddüdlə yanaşırlar. Hətta sual belə bizə verirlər ki, bizə biz baxmayacaqlar ki, ürəyi istəyir, can atır ki, o podiumda çıxsın, gəlsin, hamıya desin ki, mən belə şarımlı xanımam. Amma nədənsə, bilmirəm, mentalitetdən mi irəli gəlir, nədən irəli gəlirsə, çəkinir bəzi, xanımlarımız çox çəkinirlər. Amma elə xanımlar da var ki, heç kompleks yox, nə giyinəcəm? Hansı geyimlərdə iştirak eləyəcəm? Bəlkə də tərbiyə aldığı, böyüdüyü ailədən bu irəli gəlir. Valideynlərdən çox şey asılıdır. Yəni, uşağı necə tərbiyə eləyirsən, necə böyüdürsənsə, o elə də gedir. Düz təhsildən də irəli gəlir. Oxuduğu bağça, təhsil aldığı məktəb, digər ali məktəblər. Yəni, insanın formalaşmağında əhatəsinin, dostlarının, ailəsinin böyük rolu var. Yox, xeyir, yoxdur. Hələ gözlərimi sürmə də çəkmişlər, axırıncı boyutumda. Yox, xeyir, yoxdur. İlk vaxtdan bu cür? Yox, get-gedə. Kompleks hamı da olur belə baxanda, amma prosto insan öz-özünü yetişdirməlidir. İlk dəfə sizə podiuma çıxanda, gözünüzü lanyo çəkəndə, necə qarşıladın da o... Yox, orada problem olmadı mənim üçün. Yox, yox. Səhnə sevirdi, normal onu... Yə, mənim işim budursa, mənim üçün problem olmadı. Mən sözün açısını edib elədim, bəli onu kompleks eləyərəm, mən indi kimsə çıxsın desin ki, birinci Qarabağ əlili, Qarabağ əlili, kişi, üzündə saxqa, yanağında da şey, allıq. Allıq eləməz də, yəqin ki, allıq eləməz də. Mənə gəlir, canım zat deyil, bir də deyəcəsiniz. Amar xanım, bayaq eyni sualı Bəhlə verdim, istəyirəm əmin sualı sizə ünvanlandırım. Ortam, atmosfer. İnsanın səmimiyyətini poza bilərmi? Tutaq ki, mən deyirəm ki, mən sizlə səmimi olardım, ancaq bura o qədər məni sıxdı ki, mən səmimi ola bilmədim. Belə bir hal baş verə bilərmi? Təşəkkürlər sualınıza görə. Yox, məncə yox. Mən necə varamsa eləyəm. Yəni, mənə heç bir ortam, heç bir çevrə, heç bir insan dəyişə bilməz. Mən olduğum kimi varam. Yox, mənim... Yox, bəli, kompleks daxildən gəlir, bəlkə Günay xanım da vurğuladı. Bilirsiniz, kompleks dedikdə Günay xanım eyni zamanda vurğuladı ki, ailə, çevrə. Mənə elə gəlir ki, kompleksli insanların əksəriyyəti həyatda çox məhdudiyyət alan insanlardır. Ailədə çox məhdudiyyət qoyulan insanlardır. Bir də milli mənəvi dəyərlərə çox üstünlük verən insanlar da var ki, yəni bu günləri, məsəl üçün, o, mən ona kompleks deməzdim, məsəl üçün, belə deyək də, geyimimizdə, çevrəmizdə baxır ki, biz harada iştirak eləyəcək. Məsəl üçün, mən geyimə çox diqqətlə yanaşan insanam ki, açıq-saçıqlıq olmasın. Cəmiyyət arasındayam, belədir, elədir. Bu kompleks deyil. Bu sadəcə olaraq milli mənəvi dəyərlər, ailəmizdən görüb götürdüyümüz, bugün bir kimsələrə kənardan izlənirik, örnək olmaq, gənc nəslə, övladlarımıza. Yəni, bunu kompleks yox, belə adlandıraq ki, yəni, sadəcə olaraq
daha diqqətli yanaşır həmin insan özünə, xanımları nəzərdə tuturam, şəxsən elə özümü də onların içində. Kompleks deməzdim. Ən görünüşü və olduğu ortam da əhəmiyyət kəsb edir. Məhz bugün bizim olduğumuz ortamda da çox gözəl bir ab-hava vardır ki, biz təşəkkür edirik Premier Expo Otelə. Xüsusi olaraq Anar bəyə yaratdığı şəraitə görə. Eyni zamanda geyimə görə Ayan Style-ə təşəkkür edirəm. Hər zövqdə olan xanımlar Ayan Style-dan yolunu salsalar, əminəm ki, əli boş qayıtmayacaqlar. Ayan Style Azərbaycan xanımlarının zövqünü oxşayacaq bir məkandır. Estelletto gözəllik salonu, gözəl xanımlar, gözəl əl işləri, gözəl xariqələr yaradırlar. İnanın ki, mən 1000 dəfə deməkdənsə bir dəfə gedib görsəz kifayət edər. Şairə dəvət edəsən verilişə və onun gözəl qızıl misralarından feyziyə bulmayasan. İşdəksin. Mən bugün həmişə olduğu kimi işğal altında olan torpaqlarımızı, yaralı yerimiz olan, sağalmayan yaramız olan Qarabağ haqqında bir şiir demək istəyirəm. Bağışla Qarabağ. Mən doyunca qucağında yatmadım. Uzaq oldum, harayına çatmadım. Bir ox kimi mən düşmənə batmadım. Bağışla Kəlbəcər, Laçın Ağdərə. Bağışla, zəhmətin gedib hədərə. Qoynundakı ana yurdum virandı. Qarabağın torpaqları talandı, sinəm üstə od alovlar qalandı, bağışla Xocalı Əsgəran Ağdam, bağışla ala bilmədim qadan. Dərd çəkməkdən qara gəldi gözümə, bu dərdini dərd eylərəm özümə. Biz günahkar necə baxaq üzünə, bağışla. Bağışla Cəbrayıl, Qubadlı, Şuşam. Bağışla, ölmədim, mən ki bir daşam. Bu dərdi fələk mi bizə göndərib? Biz doğma torpaqda olmuşuq qərib. Dərdim dərd üstündə bitib, göyərib. Bağışla, bağışla Füzuli, Zəngilan anam. Bağışla. Ölmədim, mən hələ sağam. Bağışla, ölmədim, mən hələ sağam. Mən hər bir dəvət olunduğum, yəni televiziya kanallarında, verilişlərdə çalışıram ki, ağrılı, acılı, yəni Qarabağ torpaqlarımızın, yəni işğal altında olan, işğal altında inləyən torpaqlarımız haqqında bacardığım, yazdığım, qələmə aldığım ürək sözlərimi vururam. Çünki bu günləri Qarabağ torpağının, bax, bu gün bir qazisi, bir vətənpərvər övladı, Behlül Tıfan bizim gözlərimiz önündədir ki, Behlül kimi yüzlərlə gənclərimiz var ki, bu gün həmin torpaqlarda canların qoyublar, əlilliyi alıblar. Minlərlə saysız-hesabsız igidlərimiz var ki, o torpaqlar uğrunda arzuları yarı qalıb, anaların başı qara yaylıqlı qalıb, bacılarımız gözü yaşlı qalıb, yarları yar əlinə dəyməyib. Yəni, həmişə mənim aləmimdə, mənə elə gəlir ki, hansı mövzuda, hansı səpqidə veriliş olursa olsun, orada vətənpərvərlik ruhu olmalıdır. İki insanın səmiyyətinə aldanmışsan. Onu da aylarla özümə bağışlayamamışsan ki, mən qoniyalandım. Yox, elə bir insana rast gəlməmişəm, sözün açıq belə deyim. Mən xanımlar bayaqlar izah elədiləri altıncı hiss deyilən bir şey. Məndə o duyğu var həqiqətən, yəni mən onu hiss edirəm ki, bu insan nə qədər səmimidir, yəni səmimi deyil. Mən yenə deyirəm, yəni o qeyri-səmimi insanları, o maskalı insanlar ancaq şov biznesdə axtara bilər. Axtarmağa da ehtiyac yoxdur, yəni onsuz da hamısı ortadadır. Belə deyim ki, 98% elədi. Vallahi billahi. Yəni mən sizə həqiqətən deyirəm ki, bir belə yəni o oturmuşam belə məsələn, gəlib elə qucaqlayıb məni belə arxadan məsələn belə kişi simalı insandır da, məsəl orada sırf o qardaşları, o birisi yanımda, ətrafımda olan insanlar özünü yaxşı eləməyə dönətürür. Ay qardaş belədir, elədir, nəm, odur, budur. Və salam da sadəcə şov. O, odur, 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 od
ortamla alakalı. Bəli, bəli. Bəli. Sadəcə orada o anlıq bir şeydi o. Məkana aid elə bir ki, göstərir özünü sultan. Yəni bu efir də əslində elə onu tələb eləyir. Yəni efir sifət tələb eləyir. Yəni sən bir saniyə, bir dəqiqənin içində həm gülməlisən, həm ağlamalısan. Onu yaşamalısan da. Yəni belə bir şey olmalıdır. Mən yenə deyirəm, o səmimi insanlardır ki, Layla xanım özü Allah şahiddir ki, o mən qarşılaşanda o xanımla necə qarşılaşdım, bizdə şəkil var evdə, mən arada baxıram, çox xoşum gəlir o şəkildə. Bəli, var, yəni bizdə var həqiqətən o ki, necə qarşılaşdıq. Belə mən də elə qarşılaşmışam xanımla ki, elə bildim ki, belə çaşdım qaldım sözün açığı, biraz məndə də o yaddaş zəifliyi var. Ki, yəqin ola bilər ki, nə vaxt ki, tanımışam, indi qarşılaşırıq. Amma sonradan aydın oldu ki, yox, ilk dəfədir qarşılaşırıq, bəli. Niyə görə, bax, show biznes əhli qeyri səmimi olur, bu nədən irəli gəlir? Ola bilməz ki, səmimi olsunlar da, bəlkə səmimi olsa çörəklər daha çox yaxşı çıxar. Mən özüm İncəsənət Universitetini bitirdiyimdən, yəni azdan çoxdan show biznes və hamı deyək ki, tanıyır, Fərid İman mənim yoldaşımdır, aranjmançı. Musiqinin içinə, mən musiqini uca atıb siz bataqlıq kimi göstərim. Onun içindəyəm və görürəm. İnanın mənə, burada mən də qeyd edeyim, inanın səmimiyyətmə. Hətta iki üz nədir? 10 üz belə taxıb gəlib, gələn show biznes əhlinin nümayəndələri var. Buradan sənə qarşı can, bu mahnı mənimdir. Gör nəyə vurğulayıram, bu mahnı mənimdir. Fərd qardaş, bunu yığ, belə elə. Səhərsi gün xəbər tutsun ki, bu mahnı heç bunun da deyildi. Kimdənsə götürüb, mənimsiyib, oxuyur. Yəni, bəlkə rol deyirik, rola girirlər. Maskanı taxıb rola girirlər. Bəzən deyirlər ki, bu televiziyanın aparıcıları da rola girirlər. Bu bizim peşəmizdən irəli gəlir, biz məcburuq. Ağlayan insanla ağlamalıyıq, gülən insanla gülməliyik. Bu bizim peşəmizdən irəli gəlir. Bəli, bəli, bəli. Çünki mənə elə gəlir ki, səmimi insanlar, ağlamaq gəlmədi, təsirdən məsələn, ağlaya bilər. Məsələn, Almaz xanım şeirini səhəri Qarabağ çıxdı, bu da fikir verdim, hər birini təsirləndi. Qarabağ çünki hamımızın acısıdır. Hamımız acıdır. Bu dəyinin acısı artıq hər birinin çöhrəsində özünü əks etdirdi. İnanırsınız, hətta olur ki, bir də gözün yeni addımlayamağa başlayan müğənnilər gəlir. Baxırsan, o qədər səmimi insandır. Üzündə bir məsumluq, bir saflıq var da. Belə gedəndən sonra baxıram, deyirəm, ay Fərid, nə vaxt görəm bu qeyri səmimi olacaq. Artıq uca qanına xopacaq da. 3 ay keçir, 4 ay keçir. Uca eşidirsən ki, aha, bu da həmin insandır, qeyri-səmimi oldu. Yəni, Bəhul Qarış düz deyir. Qeyri-səmimilikdə, elə səmimilikdə. Şov, kim örgənmək istəyir həyata? Adaptasiya olmaq istəyir, şov bizisə girsin. Şov bizisə hər şey var. Biz də keçdik səni. Biz sənin ifanı dinləyək. Zaman yazıl, can, can. Ne olur görürsen, ne olur duma
çoğun havaya da kimlerse seyredir bana. Çağırılır toya, özü de sefere. Gedi toya sefere, to günü de gedir ere. Bu hele harasıdır, benim sözüm davam edir. Kim çağır etire, ya sevişir, ya tam edir. Bu kimdir, çıkıp evire, kişidir, ya dişidir. Ona buna söz attı, bağlama, ben dişidir. Her yerde çıkıp bağlamam, yarışmaz oğlana. Benim her sözüm o olup çatacak ünlü bana. Sözümün yanana, alışıp yanana. Ay senin anana, anana, anana. Bu nedir bela, getirin bela. Gör başımıza neler gelecek hele. Bu nedir bela, getirin bela. Gör başımıza neler gelecek hele. Çıkmasan sen ne yasak lazımdır okumana. Al eline mikrofonu, göster bize sesini. Kime mi bir bana, söz atma ona buna. Herkes seni seyredir, özünü yorma boşuna. Bela okumak olar ehleye lehleye. Senin yerin meşedir, tüm bırakıp sehneye. Soyunu çıkıp evlere sanki canlı bombadır. Herkes seni sokuyor, bu kişinin özü bombadır. Gündemde kalmak için, evinde olmak için. Ses lazımdır okumana, akı ses yok dinleylesin. El atma ruhla yumara, başlayı oynamara. Bedeni kullanılara, başlayı rosinamara. Belki sesini yok, onun özünü gören ola. Dayayılık eder, buna bu yolda dayak ola. Değilsen de tutup kız bütün günü devrilerdir. Bak herkesin dilinde, hem de benim dilimdedir. Bu durum bizim çok biznes, bak bu gün ne gündedir. Benim adım belli olacağım, herkesin dilindedir. Rapimi dinleyip, sesimi duyanlar. Seninle de olmak için şeytana uyanlar. Bense bu kadar ben birinize küfür ettiniz. Tüker demiş o biznesin içine ettiniz. Olay bizim çok biznesin, bu söze son koyun. Ben o tufan olarak hazretme iz koyun. Bu ne bir bela, getirin bile. Gör başımıza neler gelecek hele. Bu ne bir bela, getirin bile. Gör başımıza neler gelecek hele. Bu ne bir bela, getirin bile. Gör başımıza neler gelecek hele. Bu ne bir bela, getirin bile. Gör başımıza neler gelecek hele. Tam yerine düştü. Güzel ifan sayesinde. Ermağan yedir. Bu büyük şeref verdin. Sen güzel ifan sayesinde pozitif bir koşku kattın bizim səmimi söhbətimize. Lara xanım, səmimiyyətin, belə deyək də, qulağı, boynuzu olur. Və sən deyirsən ki, bu insan belə səmimidir, bu insan belə səmimidir. Yəni səmimiyyətin növləri varmı? Baxın, siz deyirsiniz ki, mən ayırıram da, sən ona görə bu salı sizi ünvanladın. Səmimiyyətin növləri yoxdur. İnsanların növləri var. İnsanların növləri var. Səmimiyyətin növü yoxdur. Səmimiyyəti bölgələrə bölürlər də. O hansı bölgə? Hansı insanlar hansı cür səmimiyyətlə girirlər, obrazına girirlər, belə deyək də. Çünki onlar səmimi olmalar obraza girirlər. Onların belə qardaş bizə dedi. Obraza girən səmimilərdən danışırıq biz. Hansı obrazda olan səmimiyyət var? Bu obrazın səmimiyyətdir. Mən səmimiləri valla, yəni mən bayaq dediyim üstündə dururam. Mən səmimi insan mənim üçün, ancaq səmimi insandır. Başqa cür mən onu nə görə bilirəm, nə axtara bilirəm. Əgər nə isə bir qeyri səmimiliyi varsa, onu bayaq Almaz xanım da dedi, qonaqlarımız dedi, o çox tezliklə üzə çıxır. Onu, yəni səmimi olmayan insan özünü səmimi göstərə bilməz. Mən bayaqdan bunu demək istəyirəm. Yəni tez üzə çıxır. Qeyri-səmimilik vurur üzə, bir üzə verir. Gec ya tez. Gec olmur amma tez olur. Kübar insanın kübar səmimiyyəti olur. Qeyri-kübar insanın qeyri-kübar bir səmimiyyəti olur. Düzdür mü? Bax, bunu necə açıqlama verə bilərsən? Kübar insana məxsus bir səmimiyyət var. Qeyri-kübar insana məxsus öz səmimiyyəti var. Fərdə xanım, səmimiyyət səmimiyyətdir. Onun nə kübarı olur, nə də qeyri-kübarı olur. Səmimiyyət səmimiyyətdir. Yəni, səmimi olan insan kübar olsa da səmimidir, kübar olmasa da səmimidir. Belə deyək də, bu günləri savadlı, belə deyək də, cəmiyyətimizdə çox gözəl ziyalılarımız var. Onların da içində səmimi var və qeyri-səmimi var. Belə götürək. Fəhlə sinifi, kəndli sinifi, onların da içində səmimisi var, qeyri-səmimisi var. Və ona görə səmimiyyəti, bəli, qeyri, yəni belə növlərə bölmək düzgün deyil. Səmimidirsə, deməli, artıq səmimidir bu insan. Elxan, daha çox hansı hallarda qeyri-səmimi olursan? Çox vaxt, yəni tanımadığım insanlara qarşı.
Aha. Yani değmez diye düşünürüm. Ancak ilk tanrı çünkü... biraz analiz ederim tabii ki. Ne? Ünsiyet kuramından sonra bilinir. Göre... sadece biraz ünsiyet kuramından sonra, diyalog aparamdan sonra hissedebilirsen onu. Biraz eğer olupsa, eğer evveller analiz ile geldiğinde bilir, hissedebilir onu. Samimiyetine aldanıp samimiyet kurarak nişan olduğun insanlar çok doğru. Olup ve nece diğerler ayırmışam onları. Pişmanla değilim. Geç ayrılmışam ama olup da. Ha, koyup. İki nefer var ki koyup ona. Sohbetten sonra söz edin ki gelsen olacak. Yok, hamile karşı yok. Bu yerinde siz bizi daha bir şehrinizden tezya belesiz. Sevenimden ne gözleyim? Bilmezdim sevgimiz piyadaymış. Yalan ved ömrüme qənim kəsilmiş. Sevən də sevəndən üz döndərərmiş. Deyin sevənimdən mən nə gözləyim. Yenə şimşəklər çaxır. Yenə yağışlar yağır. Yenə dumanlı beynim min bir xəyala dalır. Sevənim yad gözüylə mənə məkrlə baxır. Ey mənim yaradanım, payımdan nə gözləyim? Nə qədər deməliyəm? Nə qədər deməliyəm təsəllilər içində? Min ağrı, dərd çəkirəm qəm-qüssənin içində. Yar məndən üz döndərib, görünən bu seçimdə itibdir haqqı sayım. Haqqımdan nə gözləyim? Bəlkə başa düşəcək. Bəlkə başa düşəcək buraxdığı səhvləri, bəlkə geriyə dönüb, gözlər gələn səhəri, bəlkə ümid çırağı boğacaqdı qəhəri, belədir qismət payım, payımdan nə gözləyim. İtib mənə doğmalıq, yalandan nə danışım? Alovu olmayanın közündən mi alışım? Yoxsa itmiş sevgimin taleyi ilə barışım. İnanım, itib haqqa, nahaqdan nə gözləyim. Reallıqdır həyatım. Həyat özümə qənim. Vəfasız sevən kəsim ömrümə olub qənim. Nuh gəmisi deyil ki, düşünəm batmış gəmim. Allahdan da qorxmayan şeytandan nə gözləyim? Danılıb sevən qəlbim, sevənimin gözündə. Günahı mən görürəm ürəyimin özündə. Taqətim yoxdur daha, məndən qaçır dözüm də. Gecəm gündüzüm qara, sabahdan nə gözləyim? Çoxu sevgi itirər. Qədrini bilək gərək, bu yükü qaldıracaq, sevənə dirək gərək. Nakam ömrü sürmüşəm, Tanrıdan kömək gərək. Allahın yaratdığı gözəllik aşiqinə, cəsur, igid, mərd oğul, qeyrətli ərən gərək. Olmasa bu seçimdə yalandan nə gözləyim? Olmasa bu seçimdə yalandan nə gözləyim? Allah'tan inan, bir sual verirse sualın tam... Yok, eğer ben öyle düşünürüm. İki insan arasında sevgi, istek, mühabbet varsa, demek bunlar ikisi sevimli insandılar ki birbirlerini sevibler. Hürmet var. Mənə görə. Yox, mənə görə yox. Məncə ayrı-ayrı şeylərdir.
Kardeş dedi ki, sevgi, səmiyyət başqa bir şeydir, amma hörmət varsa məncə sevgi də olacaq. Yoxsa heç vaxt olmayacaq. Bizim qardaşım, sən də kövrəldin. Almaz xanım, siz hamını kövrəldiniz. Biz bu notları pozmayacağıq. Elə Almaz xanımın şeirinin ardınca sizin ifanızla biz yekunlaşdıracağıq verilişimizi. Mən hər birinizə təşəkkür edirəm. Və inanın səmimiyyətimə ki, mən həqiqətən də çox xoş hisslər keçirdim bu verilişdə sizlərin ətrafında olmanın. Və mən hər birinizə ayrı-ayrı da təşəkkürümü bildirirəm. Hər zaman belə səmimi, belə gülərüz və belə gözəl qalmağı arzu edirəm hər birinizə. Və təşəkkür edirəm sayıq dəvətinizi gəldiyinizə görə. Və mən təşəkkürlərimi istəyirəm bildirim. Təşəkkürlərimi bildirirəm bu gözəl şəraiti bizə yaratdığına görə Premium Otelə. Premium Otel gözəl məkandır. Bir dəfə səyahət eləsəz, nəticəni özünüz görəcəksiniz. Doğrudan da özəl günlərinizi, gözəl günlərinizi etibarlı əllərə etibar edin. Çünki peşman olmayacaqsınız. Əlində gördüyünüz bu gözəl geyimə görə Ayan Stalə təşəkkür edirəm. Xüsusi olaraq Natiq bəyə təşəkkür edirəm. O qədər gözəl kollektiv var oradakı, o qədər gözəl xanımlar var ki, vallahi içəri girəndə heç vaxtın hardan gəlib, hardan keçdiyini bilmirəm və nəticədə də yəni öz arzusunda olduğum libasımı tapıb və sizlərin qarşısına çıxa bilirəm gördüyünüz kimi. Çəkisi çox olan xanımlar kompleks etməyin. Deməyin ki, mənim əynimə geyim yoxdur filan. Siz əgər onu fikirləşirsinizsə ki, siz geyim seçimində çətinlik çəkirsiniz, bu deməkdir ki, siz hələ də Ayan Style tanımırsınız. Estiletto gözəllik salonu, gözəl xanımlar, inanın ki, xarikələr yaradırlar. Görünüşümə görə, saç düzümümə görə xüsusi olaraq Tülpan xanıma təşəkkürümü bildirirəm, Lalə xanıma, Züheylə xanıma təşəkkür edirəm. Allah əllərinə sağlıq versin. Gözəl xanımlar, qəlbləri kimi əl işləri də gözəldir. Nəticəsi də göz qabağındadır. Yenə də deyirəm, 1000 dəfə mən deməkdənsə, bircə dəfə yolunuzu salın, nəticəni görəcəksiniz. Və bugünkü mövzumuz səmimiyyət idi. Çalışdıq ki, müəyyən qədər səmimiyyətin nə olduğunu axtaraq. Mənə elə gəlir ki, səmimi olmaq üçün niyyətimiz mədəni olsun. Əgər niyyətimiz mədəni olsa, səmimiyyət də öz yerini tapacaq. Gəlin mədəni niyyətli olaq. Yenə bir gecə, yenə sorumlu küçə, yenə əlimdə şüşə, yenə sərhoşaldayam, yenə sənsiz kimsəsiz, inan ki çoxlardayam, mənə onlar gəlib baxsan, görsən ki nə haldayam, sən qədəli içirəm, içə-içə aşıram, dərdimi sənə deyil, şüşə ilə paylaşıram, orada sadəcə susur, susduqca mən coşuram, kimi görsəm inan ki, hey səni soruşuram, yoxdur bir söz söyləyən, yoxdur bilən yerini, gör nə hala salmırsan, səni sevən birini, özüm bilərdim ki, içki içməzdin heç bir zaman. İndi nəinki geçirəm, sən boşan hər bir zaman. Ayaq üstə durmağa yoxdur mənim taqətim. Könlüm quşu uçub gedib kül olub məhəbbətim. Görüş yerimiz olub sadəcə düşüncələr. Təzə səlim şəkilindir bir dəki xatirələr. Əllərin yerində, şəkilin var əlimdə. Sənin mənə tikdiyin, qəmli basır əynimdə. Sən gedəli sevgilim, bax bəhul heç kimdir. Məni belə öldürən, sənə olan sevgimdir. Əllərinin yerində, şəkilin var əlimdə. Sənin mənə tikdiyin, qəmli basır əynimdə. Sən gedəli sevgilim, bax bəhul heç kimdir. Məni belə öldürən, sənə olan sevgimdir. Səni gülər düşdü yada gözlərimdə damcılar. Sən gedəli artıb inan ürəyimdə sancılar. Deyirlər ağlamaz kişi bacarmıram özümlə. Hər adın gələndə dilə yaşlar axır gözümlə. Sevgimizin rəmzi olan ürəklər dedim varda. Səndən sonra bir an oldu bax söküldü divarda. Sənlə bir ki əkdiyimiz səklər də soldular. Sevənlərə son zərbəni sevdikləri vurdular. Bir zamanlar ayırmazdın əlini əllərimdən. İndi isə sigaretim düşməz olur əlimdən. Sevgimizə şahid olan nə varsa yerlədirdi. Yaşamağa yoxdur həvəsə yatsan ki gəlirdi. Eşit və bil ya da gəl gör nələr etdin sən mənə. Sənin mənə etdiyini kimsə etmə düşmənə. Bir zamanlar sevgin ilə yüksələrdi göylərə. Məhəbbətin müdrəfidir sonuq məni yerlərə. Nə sigaret nə də itki çarə deyil dərdimə. Sənin kimi bir yalanı necə saldım gəl.
kalbime. Bazen söylediğin sözler benim yardıma düşür. Kövrelirem doğru gözüm sıra sıra yaş düşür. Ellerinin yerinde, şekilin var elimde. Senin bana kik değil, gemli bası eğimde. Sen gedeli sevgilim, bak behlu hiç kim bil. Beni böyle öldüren, sen Allah'a sevgilim. Ellerinin yerinde, şekilin var elimde. Senin bana kik değil, gemli bası eğimde. Sen gedeli sevgilim, bak behlu hiç kim bil. Beni böyle öldüren, sen Allah'a sevgin bir. Ellerinin yerinde, şekilin var elimde. Senin bana geçtiğin, kendi bası renginde. Sen bedeli sevgilin, bak da bu etkindi. Beni bela öldüren, sen Allah'a sevgin bir.